Səsli şəlaləm, hər il yad olunur qəmli yaş ilə, ürəyə bağlanmış qara daş ilə, məclisə verilən düyü aş ilə, yaddan heç çıxmırsan səsli şəlaləm. Hamı ölənəcən yad edər səni, ayaqdan tutuldun, donmuşdu qanı, keçən il gəlmədim, dustaqdı canı, yenə də yanıram. Səsli şəlaləm. Canlı səslərimdir, eşidir hər gün. Xaların səsinə həzinləsəndim. Səndən sonra mənlə bircə danışdın. Səsin harda qaldı, səsli şəlaləm. Otelli sazını dindir həzinlə. Şeiri oxuyanda diqqətlə dinlə. Mən sənə demədim, daş altda inlə. Saz teli də sındı, səsli şəlaləm. Pəri məclisində sənsiz dağıldı, bu əhvalat hamısı qəmli nağıldı. Sənsiz cavahirin dərdi yığıldı, səndən yarandır səsli şəlaləm. Nə səslərin gəlir, nə də ki özün, tərbiyəli qızım və şirin sözüm. Daha heç görsənmir o parlaq gözüm, dağlardan sel ol gəl səsli şəlaləm. Keçən il gəlmədim, ürəyim qaldı, ananı toylardan didərgin saldı, qoynunda gəzdirən şəkilin qaldı, sən bunu görmədin, səsli şəlaləm. Neyləyim, əlimdən heç bir şey gəlmir, ısınıq ürəyim bir daha gülmür, xalan çox xəstədir, hələ ki ölmür, sazını sən dindir, səsli şəlaləm. Raya xalan yanıb dedi sözünü, ağlamaqdan kör etmişəm gözümü. Yer eyləyin, mən yetirim özümü. Sənirlə görüşüm telli şəlaləm. 29-8-ci ay 2012-ci ildə yazılıb. Şeiri səsləndirdi Tamarlı Samayə.